Gördüyünüz bu möhtəşəm villamız çıxıb satışa. Bu villada yoxdur, söhbəti yoxdur. Villa haqda çox danışmaq olar. Gördüyünüz kimi ümumi sahə 7 sotdur, kupçalıdır. Həyəti genişdir, meyvə ağacları var. Keçək giriş hissəni göstərim sizə. Avtomatik açılan darvazası, yaşıllığı, həyətdə şəlaləsinə qədər var. Çox gözəl, bahalı təmirdir. Monolit betonla tikilib, qoşa daşla tikilib, yeraltı qarajına qədər varıdır. 3 mərtəbədir, altında hovuzuna, saunasına qədər var. Gördüyünüz kimi 2 maşınlıq qarajı var. Yəni şərait çox gözəldir. Gözəl hamam, sauna olan hissəsidir. Yəni hovuzuna qədər var, parnoyuna qədər var evin. Xüsusi əl işləmələridir. Evin bir dənə möhtəşəm parketi var. Göstərəcəm sizə. Bir dənə zalı var, gəlin görəsiniz. Kupçalıdır. Qiymət 870 min manatdır. Yerləşmə yeri Həzaslanov və Əhmədliyə yaxın Ukrayna dairəsindən. Pluton Şadlıq evin yanında. Tanıyan ərazini gözəl bilir. Orada yay mətbəxidir. Manqalxanasıdır. Çöldə o tərəfdə sanitar qovşaq da var. Yəni istirahət otağıdır. Oranı da inşallah göstərəcəm sizlərə. Keçək evin içərisinə sizi tanış eləyim. Villamızın girişidir. Giriş qapımız misdəndir. Döşəməsi təbii mərmərdir, istipoldur. İlk öncə mətbəxi göstərim sizlərə. Gördüyünüz kimi geniş mətbəximiz, işıqlı mətbəximiz, mətbəx mebelimiz yığılıb. Burada da istirahət otağımızdır mətbəxin daxilində. Təmir yüksək səviyyədədir, keyfiyyətli materiallardan yığılmış bir evdir. Birinci mərtəbədə olan yataq otağı genişdir, daxilində sanitar qovşağı var. Gördüyünüz kimi sanitar qovşağı var. Və keçək mənim ən xoşladığım, möhtəşəm olan zalına. Yəni zalın hündürlüyü hardasa 6 metr 50 santıdır. Geniş zaldır. Döşəmənin parketini diqqətlə çək qardaş. Yəni başı çıxan adam dəyərini verəcək. Geniş zalımızdır, kaminə qədər var və zalın yanından ikinci mərtəbə otaqlara qalxmaq üçün pilləkən var. O qapını da göstər qardaş. Orada o hissədə, yəni bayaq göstərdiyimiz hovuz hissədən qalxmaq olur ora. Keçək ikinci mərtəbəni sizə göstərim. Gördüyünüz kimi villamızın möhtəşəm olan ikinci mərtəbəsini sizlərə təqdim eləyirəm. Çox gözəl görüntüsü var, təmiri gözəldir. Yataq otaqlarından başlayaq. Birinci yataq otağımız gördüyünüz kimi genişdir, döşəmə parketdir. Yəni parketin mozaikasının özünün gözəlliyi var. İkinci yataq otağımız uşaq yataq otağıdır. Yəni bütün otağın pəncərələri də yəni həyətə baxır. Açıqlıqdır. Üçüncü yataq otağımız. Burada gözəl bir mətbəxdir. İkinci mərtəbəyə aid olan yüngülvari mətbəx. Qarşısında eyvanı var. Eyvandan görüntümüz dəniz istiqamətinədir, şəhər istiqamətinədir. Keçək sonuncu yataq otağı. Sanitar qovşağımız gördüyünüz kimi genişdir. Sifariş qapılardır, otaq qapıları və hamam otağımız. Jacuzzisinə qədər var mənzilin, evin. Bu möhtəşəm villanın kupçası var, yəni torpaq kupçalıdır. Alan adam evin öz adına kupçasını alacaq. 7 sotdadır, bir daha qeyd edirəm. Yerləşmə yeri Pluton Şadlıq evinin yanında, Ukrayna dairəsində. Qiymət 870 min manatdır. Real alıcılara endirim olacaq. Şəraiti ilə tanış oldunuz, təmiri ilə tanış oldunuz. Yəni yüksək keyfiyyətli materiallardan istifadə olunub. Yəni deyilən qiymətdən artıq xərc qoyulub evə. Dəyərini bilən insanlardan xahiş olunur. Əlaqə saxlasınlar, buyurub ətraflı baxsınlar. Sağ olun, salamat qalın.